Aha. Deməli, müəllimlər, başlayırıq qiymətləndirmə. Qiymətləndirmə 3 formada, daha doğrusu qiymətləndirmənin 4 forması var. Milli qiymətləndirmə, beynəlxalq qiymətləndirmə, yekun qiymətləndirmə, məktəb daxili qiymətləndirmə. Milli qiymətləndirmə müxtəlif fənlərdən ayrı-ayrı fənlərdən demək istəyirəm. Keyfiyyət dəyişikliklərini dəyərləndirmək üçün 3-5 ildən bir keçirilir. Yəni bunun məktəb daxili qiymətləndirmə ilə yaxından, uzaqdan əlaqəsi yoxdur. Beynəlxalq qiymətləndirmə adından bəllidir də. Nə üçündür? Şagirdlərin təlim göstəriciləri əsasında təhsilin dövlətlər arası belə deyək, inteqrasiyasıdır. Dövlətlər arası əlaqələndirilməsidir. Elə beynəlxalq qiymətləndirməni aparmaq, yəni bizim dövlət olaraq beynəlxalq qiymətləndirməyə qoşulmaqda məqsədimiz odur ki, digər dövlətlərlə təhsilimizi müqayisəli şəkildə inkişaf elətdirək, çatışmayan məsələləri, nüansları inkişaf elətdirək və proqnozlaşdıraq görək, harda problem var şagirdlərimizdə. Yəni bunu biz eləmirik. Bunlar dövlət səviyyəsində olan işlərdir. Yekun qiymətləndirmə 9-11-ci siniflərdə aparılan yekun attestasiyadır. Yəni yekun qiymətləndirmədir. Bunlar məktəb daxili qiymətləndirmə ilə əlaqəsi yoxdur. Məktəb daxili qiymətləndirmə diaqnostik, formativ və summativ qiymətləndirmədir. Yəni bu 3 qiymətləndirmənin milli, beynəlxalq, yekun, məktəb daxili qiymətləndirmə ilə əlaqəsi yoxdur. Məktəb daxili qiymətləndirmə hansılardır? Diaqnostik, formativ, bir də summativ. Diaqnostik qiymətləndirməni müəllim özü aparır. Ümumiyyətlə, diaqnostiki də, formativi də, kiçik summativi də müəllimin özü aparır, fən müəllimin özü aparır. Diaqnostik qiymətləndirmə ilin əvvəlində müəllim məktəb dəyişərkən, şagird məktəb dəyişərkən, ilin ortasında tutaq ki, bizə bir sinif veriblər, təsadüfən bir sinif verdilər. Orada belə diaqnostik qiymətləndirmə apara bilərik. Diaqnostik qiymətləndirmə adından bəllidir, diaqnostika eləmək. Niyə eləyirik? Şagirdlərin marağını, potensialını, tələblərini bilmək və ona uyğun perspektiv planlaşmamızı qurmaq. Belə bir sual yaranır, ay müəllimlər, biz proqramımızı əvvəlcədən aparırıq, təsdiqlədirik. Yəni bunu sonradan diaqnostik eləmək, yəni etməməliyik. Diaqnostik eləməliyik uşaqları, sonradan planlamamızı təsdiqləməliyik, belə deyək. Həm də ki, perspektiv planlaşmada müəllimin dəyişiklik eləmək ixtiyarı var. Mövzuları ixtisara salmamaq şərti ilə, mövzuların yerinə, o qeyd yerinə müəyyən dəyişikliklər eləyə bilərik ki, məsələn, orada qeydi bizə niyə veriblər? Bu səbəbdən mən bu mövzunu 2 saata keçirəm, bu səbəbdən mən bu mövzunu 1 saata keçirəm. Yəni, saatlarda bizim dəyişiklik etmə kimi bir ixtiyarımız var. Qiymətləndirmə, diaqnostik dedik nə üçün keçirilir? Qeyri-rəsmi qiymətləndirmədir. Niyə qeyri-rəsmidir? Çünki heç bir dövlət sənədində qeydiyyat aparılmır, sadəcə adı yazılır, amma şagirdlərin portfolisində saxlanılmalıdır. Müəllimin özünün qeyd dəftərində diaqnostik qiymətinin nəticələri yazılmalıdır. Şagirdin gündəliyinə də yazılmalıdır. Keçdik, diaqnostik qiymətləndirmə haqqında məncə bu qədər kifayət eləyir. Qeyri-rəsmidir. İlin əvvəlində, şagird məktəb dəyişəndə, müəllim məktəb dəyişəndə, müəllim sinif dəyişəndə, bölmənin əvvəlində aparıla bilər. Qeyri-rəsmidir. Çünki heç bir rəsmi sənəddə diaqnostik qiymətləndirmə ilə bağlı məlum, belə deyək, qeyd aparmırıq. Sadəcə şagirdin, belə deyək, portfolisində saxlanılır, bir də gündəlik kitabçasında yazılır. Diaqnostik qiymətləndirməni müəllim bölmənin sonunda təzədən bir də keçirdə bilərmi? Bəli. Mən bölmənin əvvəlində diaqnostik eləmişəm uşaqları. Uşaqlar zəif nəticə göstəriblər, məsəl üçün deyirəm. O bölmənin sonunda həmin testi bir də işlədirəm. Burada məqsəd şagirdləri diaqnostik eləmək deyil. Artıq burada məqsəd bu diaqnostik qiymətləndirmə sayılmır, amma müəllim keçirdə bilər. Məqsəd şagirdlər bölmənin əvvəlindəki vəziyyəti ilə bölmənin sonundakı vəziyyətlərini müqayisə edə bilsinlər. Məqsəd budur. Sonra, məncə diaqnostikdən hər bir şey dedim. Qiymətləndirmənin prinsipləri. Qiymətləndirmənin bizə 2 prinsipi verilir. Yəni, bunlar lazımdır. Uyğunluq, digər adı validlikdir, eyni şeydir. Bir də etibarlılıq. Uyğunluq mövzu ilə uyğun olmaq deməkdir. Yəni, müəllim keçdiyi mövzuya uyğun qiymətləndirmə aparmalıdır. İstəyir summativdə olsun, istəyir formativdə olsun. Yəni, keçdiyimiz mövzudan kənar məsələlərin qiymətləndirməyə salınması uyğunluq prinsipinin pozulması deməkdir. Aydın məsələdir. Mən bu günləri tutaq ki, keçmişəm Amerikada vətəndaş müharibəsi. Mən ora gətirib
Birinci Dünya Müharibəsindən nəsə bir sual salıramsa, bu uyğunluğu pozar. Yəni keçdiyimiz mövzuları əhatə eləməlidir. Eyni zamanda gündəlik formativ qiymətləndirmə aparırıqsa, o təlim nəticəsindən çıxarılır və təlim nəticəsinə də uyğun olmalıdır. Bu da uyğunluqdur. Etibarlılıq nədir? Şagird summativ qiymətləndirmədə həddindən artıq fərqlə qiymətləndirilirsə, bu etibarlılığın pozulması deməkdir. Birinci kiçik summativ qiymətləndirmədə 40-la 3 alan şagirdin, ikinci kiçik summativ qiymətləndirmədə 90-la 5 alması qeyri-realdır. Qiymətləndirməyə sanki etibarın itməsi deməkdir. Yəni, reallığı əks etdirmir. Heç bir insanın 3-4 həftə ərzində birdən-birə qiymətində elə sürətli dəyişikliyin olması mümkün deyil. Bu da etibarlılığın pozulması deməkdir. Diaqnostik haqqında danışdım, qiymətləndirmənin belə deyək, prinsipləri haqqında danışdım. Ən böyük yaralı yerimiz formativ qiymətləndirmə. Ən böyük yaralı yerimiz. Niyə? Çünki bundan çox sual salınır. Formativ qiymətləndirməni bəzən dərk eləmirik, söhbət nədən gedir? Formativ qiymətləndirmə şagirdləri olduğu yerdən olmalı olduğu yerə aparan qiymətləndirmədir. Yəni, bugün şagird hardadır? Əslində harda olmalıdır? Mən hardayam, şagird də bu cür yanaşır. Yanaşmalıdır şagird özünə, yəni müəllim də bu cür yanaşmalıdır. Hədəf nədir? Yəni təlim nəticəsi məndən nə istəyir? Və mən təlim nəticəsinə necə gedə bilərəm? Formativ qiymətləndirmə gündəlik qiymətləndirmədir. Alt standartdan təlim nəticəsi çıxardılır, təlim nəticəsindən isə qiymətləndirmə meyarları çıxardılır. Formativ qiymətləndirmə şagirdin inkişafını izləmək üçündür. Formativ qiymətləndirmənin aşağı 4 əsas komponenti var. O da təlim nəticəsinə uyğun olmalıdır. Mən təlim nəticəm əgər belə deyək, Atropatena dövlətinin Azərbaycan tarixində rolunu müəyyən edir. Bu cür təlim nəticəsi qoymuşamsa, qiymətləndirmə meyarında Atropatena dövlətinin xarici, belə deyək, Atropatena dövlətinin xəritədə sərhədlərini müəyyənləşdirir. Bu cür meyar qoyuram, amma təlim nəticəm isə fərqlidirsə, bu o deməkdir ki, təlim nəticəmlə qiymətləndirmə meyarlarımda uyğunsuzluq var. Təlim nəticəsində qoymuşamsa, qiymətləndirmə meyarı da onu qoymalıyam. Əvvəlcə gəlin meyarları 4 səviyyədə necə qoyuruq? Onu deyim. Qiymətləndirmə meyarlarını 4 səviyyədə qoymalıyıq. Bunu bəzi kitablarda yüksək, yaxşı, orta, kafi yazılır. Bəzi kitablar, indi təzə kurikulumda yazılır ən yaxşı, yaxşı, orta, kafi. Bu cür olur. Yəni, bu nədir? Bu, meyarın səviyyələrlə ölçülməsidir. Yəni, meyarın səviyyələridir. Hər səviyyəni də sözlə yazmalıyıq. Atropatena dövlətinin Azərbaycan tarixində rolunu müəyyən edir. Bu təlim nəticəmdir. Təlim nəticəsində ölçü olmur. Ölçü olmur. Sərbəst, çətinliklə, düzgün, dəqiqliklə, istiqamətləndirici suallarla, müəllimin köməkliyi ilə. Bunu veribsə, deməli bu meyardır, bu təlim nəticəsi deyil. Meyarda isə ölçü olur. Atropatena dövlətinin Azərbaycan tarixində rolunu müəyyən edir, bu təlim nəticəsidir. İndi keçirik, bunu qiymətləndirmə meyarına çeviririk. Atropatena dövlətinin Azərbaycan tarixində rolunu sərbəst müəyyən edir. 4-cü səviyyə, sözlə ifadəsi ən yaxşı. Atropatena dövlətinin Azərbaycan tarixində rolunu müəyyən edərkən, istiqamətləndirici sualların köməkliyi ilə müəyyən edir deyə bilərik. Sadə səhvlərə yol verir deyə bilərik. Bu olar 3-cü səviyyə, yəni yaxşı. 2-ci səviyyədə deyirik ki, Atropatena dövlətinin... Üzr istəyirəm, çox üzr istəyirəm, sözümü kəsirəm. 3-cü səviyyədə əsasən qoymaq olar? Əsasən müəyyən edir, olar. Olar? Olar. O da biraz mübahisəlidir, ona görə soruşdum sizdən, dedim qoy dəqiqləşdirim. 3-cü yoxsa 2-ci səviyyə? Yox, 3-cü səviyyə. 3-cü səviyyə bir qədər əsasən qoymaq, mənə elə gəlir 2-yə qoysaz daha yaxşı olar. Qismən, əsasən. Ümumiyyətlə o sözləri son vaxtlar ləğv eləyiblər. Ona görə soruşdum. Çünki niyə ləğv eləyiblər, deyim sizə. Çünki onlar dəqiqliklə bilinmir. Əsasən nə deməkdir? Qismən nə deməkdir? Yəni, şagird başa düşməlidir ki, qiymətləndirmədə nə o? Mən şagirdə deyirəm ki, Atropatena dövlətinin Azərbaycan tarixində rolunu qismən müəyyən edir. Bununla qiymətləndirdim səni. Deyəcək, ay müəllim, nə deməkdir qismən müəyyən edir? Axı deyirik ki, qiymətləndirmə meyarı
necə olmalıdır? Başa düşülən, aydın, şagirdlər sonda nəyə çatmalı olduqlarını bilməlidirlər. Çox gözəl sualdır. Bəli, çox gözəl nüansa toxundunuz. Bəli, əsasən qismən biraz mübahisəlidir. Çünki burada müəyyən, belə deyək də, şagirdlərdə sual işarəsi qalır ki, mən hara çatdım yəni. Yəni tam dəqiq olmadığına görə, bəli, biraz mübahisəlidir. Üçüncü səviyyədə, siz sağ olun, üçüncü səviyyədə qiymətləndir, belə deyə bilərik ki, Atropaten dövlətinin Azərbaycan tarixində rolunu müəyyən edərkən sadə səhvlərə yol verir. Və yaxud da ki, istiqamətləndirici suallarla müəyyənləşdirir. Yəni, bir-iki dənə istiqamətləndirici sualla müəyyənləşdirir. Onun sayını da yaza bilərik. Bir-iki istiqamətlendirici sualın köməyi ilə müəyyənləşdirir. Bu da olar. İkinci səviyyədə deyirik ki, Atropatena dövlətinin Azərbaycan tarixində rolunu müəyyən edərkən səhvlərə yol verir. Bəzi məqamlarda səhvlərə yol verir. Ondan sonra çətinlik çəkiri adətən ən axırıncı səviyyə saxlasaq daha yaxşı olar. Çətinlik çəkiri axırıncı səviyyə saxlayaq. Belə deyək. Deyək ki, Atropatena dövlətinin Azərbaycan tarixində rolunu müəyyən edərkən səhvlər edir və tam fikrini əsaslandıra bilmir. Bunu demək olar ikinci səviyyə. Birinci səviyyə isə deyirik ki, Atropatena dövlətinin Azərbaycan tarixində rolunu müəyyən edərkən səhvlər edir və belə deyək, fikrini əsaslandırmaqda ciddi səhvlər edir, fikrini əsaslandırmaqda çətinlik çəkir. Yəni, axırıncı səviyyə, belə deyək də, o sürünə-sürünə 3 verdiyimiz uşaqlar var, sürünə-sürünə bu sinifdən o sinifə keçən. Bunu belə qoymalıyıq ki, yəni, ciddi səhvlər edir, amma edə bilmir, ümumiyyətlə, Azərbaycan tarixində rolunu haqqında heç bir fikir bildirmir. Bu cür meyar qoymaq olmaz. Bu cür meyar qoymaq olmaz. Yəni, ümumiyyətlə, heç nə bilmir, heç nə eləyə bilmir. Bu cür yanaşma olmaz. Çünki biz şagirdləri formativ qiymətləndiririk. O summativdədir şagirdlərin 2 alması məsələsi, 0 balla qiymətləndirilməsi məsələsi, 30-dan aşağıdırsa 2 bal, 2 bal, 2 qiymətlə. Bu summativ qiymətləndirmədir. Formativdə gündəlik qiymətləndirmədir. Şagirdləri həvəsləndirmək, inkişafa doğru aparmaq üçündür. Yəni, burada bu qədər kəskin, belə deyək, meyarlar qoymaq olmaz. Bu oldu meyarların səviyyələri. Formativ qiymətləndirmədə hansı məsələyə toxunmadım? Təlim nəticəsinə uyğun olmalıdır, meyarlar olmalıdır. Üçüncü əsas komponent, əks əlaqə. Ən çox müəllimlərin çətinlik çəkdiyi məsələ. Bu məsələyə mütləq toxunmalıyam. Əks əlaqə nədir? Yəni, müəllimlə şagird arasında qurulan rəy. Rəy məsələsi. Müəllimin şagirdə verdiyi rəy, müəllimlə şagird arasında əks əlaqəni təşkil eləyir. Yəni, qurulan əks əlaqənin mahiyyətidir. Rəyimiz effektiv olmalıdır. Konstruktiv olmalıdır. Nə deməkdir effektiv rəy? Şagirdin müsbət bacarığını, çatışmayan elədiyi səhvləri və ona düzəliş, istiqamət verilməlidir. Buna deyirik konstruktiv rəy, yəni effektiv rəy. Effektiv rəy o deməkdir ki, şagirdə tərifləmək, qiymət vermək demək deyil. Tərifləmirik, tərif deyil bu. Şagirdin bugünkü fəaliyyətinə misal həll eləyib, məsələ həll eləyib, hər hansı tapşırıq eləyib, qrup işində aktiv olub, belə deyək də, qrup işini adətən yoldaş qiymətləndirməsi etsək daha yaxşı olar. Ora girməyim, qarışacaq beyniniz. Ora gələcəyik. Şagirdin bugünkü fəaliyyətinə rəy verməliyik. Bugünkü fəaliyyətinə. Misal üçün, tapşırıq zamanı anlayışları düzgün təhlil etməyini yüksək dəyərləndirirəm. Bu, idraki fəaliyyətə, yəni bugünkü fəaliyyətə verilən rəydir. Eyni zamanda əgər səhv eləyibsə virgül, tapşırıqda elədiyi səhvləri və onları necə düzəltməlidir. Məsəl üçün, mən özümdən bunu artırıram. Tapşırıq zamanı anlayışları düzgün təhlil etməyini yüksək qiymətləndirirəm. Bəzi məqamlarda orfoqrafik və yaxud da ki, orfoepik səhvlərim var idi. Əgər yazıbsa orfoqrafik deyirik, oxuyubsa orfoepik deyirik, səhvlərim var idi. Lüğətdən istifadə edərək onları düzəldə bilərsən. Nə oldu? Konstruktiv rəy oldu. Şagirdə necə rəy verdim burada? Elə bil ki, onun əvvəlcə müsbətini dedim, sonra elədiyi səhvləri dedim, sonra isə ona gələcəyə yönəlik düzəliş etmək üçün istiqamət verdim. Destruktiv rəy nədir? Destruktiv rəy dağıdıcı rəydir. Şagirdi ruhdan salan, yəni düzgün rəy deyil. Ruhdan salan dağıdıcı rəydir. Rəylər necə olmalıdır? Bu məsələyə toxunaq. Mümkün qədər spesifik olmalıdır. Spesifik.
Yəni şagirdin Bir dəqiqə onları üzr istəyirəm. bəli, buyurun. O rəyləri biz öz formativ qiymətləndirmə jurnalımızda eləməliyik də. Doğrudur, yoxsa gündəliyə rəy yazılmır ki, ancaq qiymətləndir. Gündəliyə rəy yazıla bilər. Yazılmır deyə bir şey yoxdur. Şagirdi motivasiya eləmək üçün rəy yaza bilərik. Ancaq qiymətləndirmə meyarı belə deyək də konkret bir şey yoxdur ki, biz gündəliyə imenli rəy mi yazmalıyıq, yoxsa meyar mı yazmalıyıq? Rəy də yaza bilərik. Bəli, rəy də yaza bilərik. Bizim məqsədimiz nədir? Şagirdi motiva eləyib təlim nəticəsinə gətirmək. Şagirdin düzünü, elədiyi kiçik səhvləri deyərək ona istiqamət vermək. Rəyi də yaza bilərik gündəliyə, belə deyək, qiymətləndirmə meyarında yaza bilərik. Burada heç bir problem yoxdur. Çünki formativ qiymətləndirmə qeyri-rəsmi qiymətləndirmədir. Şagirdin gündəliyində aparılır, bir də müəllimin qeyd dəftərində aparılır. Yəni burada tam ciddi rəsmiyyətə getməyə ehtiyac yoxdur. Əsas odur ki, şagirdlər motiva olsun, təlim nəticəsinə çatsın. Rəylər mümkün qədər spesifik olmalıdır. Bu nə deməkdir? Yəni rəylər şagirdin bugünkü elədiyi işə xüsusi yönəlməlidir. Sən yaxşı işləmisən. Nəyi? Harda? Bu düzgün rəy deyil, spesifik olmalıdır. Yəni şagirdin bugünkü fəaliyyətinə yönəlməlidir. Onun özünə uyğun rəy olmalıdır. Yəni harda, nəyi, necə işləmirsən özünə uyğun olmalıdır. Sən yaxşı işləmirsən bu spesifik rəy deyil. Bu ümumi rəydir. Sən sözü istifadə eləmək olarmı? Bura qayıdım bir dənə. Bəli, olar. Afərin də olar, əhsən də olar. Amma əsas odur ki, şagirdə sən çox ağıllısan, ona görə yaxşı elədin. Onsuz da səndən bunu gözləyirdim. Elə səndən ancaq belə nəticə gözləyirdim. Bu, afərin sənə. Bu, belə deyək, şagirdin fəaliyyətinə verilən rəy deyil. Şagirdin şəxsiyyətinə, yəni emosiyalarına verilən rəydir. Emosiyalara yönəlik rəydir. Bu ilə rəy vermək olmaz. Amma afərin sözü istifadə eləmək olar, əhsən sözü istifadə eləmək olar. Amma əsas odur ki, sonunda baxın, görün ki, şagirdin idrakına verir o rəyi. Yoxsa ki, şagirdin emosiyalarına verir. Məsələn, afərin sən çox ağıllısan, ona görə bu tapşırıqları rahatlıqla işlədin. Bu, emosiyalara verilən rəydir. Amma desəydim ki, afərin, bu düsturdan istifadə edərək məsələni düzgün həll etmirsən, bu artıq şagirdin fəaliyyətinə yönəlmiş rəydir. Emosiyalara yönəlik rəy olmaz, mümkün qədər spesifik olmalıdır. Yəni, şagird başa düşməlidir ki, nəyi, necə edibdir. Rəy vaxtında verilməlidir. Sonradan verilən rəy effektiv rəy sayılmır. Tutaq ki, şagird bugün tapşırıq işləyib, sabah deyim ki, dünən işlədiyin tapşırıqda bu belə olmuşdu, bu elə olmuşdu. Bu sonradan verilən rəydir. Yəni, o daldan atılan daş topuğa dəyər məsələsi. Rəy vaxtında, məqamında verilməlidir ki, şagird nəyi düz elədiyini, nəyi yanlış elədiyini bilsin və istiqamətlənsin, həvəslənsin. O müəllimin verdiyi istiqamətləndirici, belə deyək də, sözdən getsin, öyrənsin harda nə çətinliyi var. Rəy həssaslıqla çatdırılmalıdır. Bu nə deməkdir? Müqayisə etmək olmaz bir mənalı şəkildə. Rəqabət yönümlü rəy vermək olmaz. Sən 50-dən daha yaxşı işlədin. Sən bu hərəkətinə görə fərqlənirsən. Bu yazdığına görə digərlərindən fərqlənirsən. 50-dən daha yaxşı işlədin. Məsələn, Ülkərin getdiyi yolla getsəydin daha yaxşı olardı. Ülkərin getdiyi yolla yaxşı getmədin, daha pis olardı. Ümumiyyətlə, müqayisə xarakterli, rəqabət xarakterli rəy vermək olmaz. Şagirdlərdə həssaslıqla yanaşmaq lazımdır. Ruh düşkünlüyü yaradır, bullyingə gətirib çıxarda bilər. Yəni, sağlam rəqabət dediyimiz qaldı bizim dövrümüzdə. Bizdə var idi o sağlam düşüncə. Sağlam düşüncə indiki uşaqlarda yoxdur. Bu uşaqlarda, belə deyək də, həm o təriflədiyimiz uşağa qarşı qıcıq yarada bilər, həm də uşağın özünü ruhdan sala bilər. Nə edə bilərik? Keçmiş əvvəlki vaxtı ilə indiki vaxtını müqayisə edə bilərik. Keçən dərsimizdən fərqli olaraq artıq anlayışlar arasında əlaqə yarata bilirsən, artıq fikirlərini əsaslandıra bilirsən. Şagirdin əvvəlki vəziyyətlə indiki vəziyyəti nə edək? Müqayisə etsək daha yaxşı olar. Sonra rəyi şagirdlərin təlim nailiyyətləri baxımından dəyərləndirmək lazımdır. Bəli, rəyi şagirdlərin təlim nailiyyətləri baxımından dəyərləndirmək lazımdır. Bu zaman effektiv olur rəyimiz. Bir də nə var idi? Rəyin dedik, həssaslıqla çatdırılmalıdır.
mümkün qədər vaxtında verilməlidir. Emosiyalara yönəlik olmamalıdır, keçmişə yönəlik olmamalıdır. Hə, keçmişə yönəlik nədir onu da deyim. Yəni bunu belə etmisən, keçmişə yönəlikdir. Da etdi, qurtardı. Oxusaydın yaxşı olardı. Lüğətdən istifadə etsəydin yaxşı olardı. Oldu, qurtardı da. Bu keçmişə yönəlik rəydir. Burada müəllim formativ qiymətləndirmə aparmadı. Şagirdin istiqamət vermədi. Şagirdə yol göstərmədi. Bugünkü fəaliyyətinə aid dediyi, amma eləmisən, etməliydin. Keçmiş, yəni nədir? Keçmiş zamanda danışdı da. Yəni oldu, bitdidən oldu. Bu cür rəy vermək olmaz. Məsələ orasındadır ki, şagirdi həddən artıq tərifləmək də olmaz. İndi deyəcəksiniz, müəllim gah deyir, belə deyin, gah deyir. Şagirdin fəaliyyətinə yönəlirik. Həddən artıq tərifləmək də şagirdlərdə travmalar yarada bilər. Yəni həddən artıq təriflənmiş şagird müəllimin asıllığına çevrilir. Çətin məsələlər eləmək istəmir. Risk eləməkdən qorxur, gözdən düşməkdən qorxur. Həmişə ön planda olduğunu düşünür, həmişə öndə olmalıyam, mükəmməlçilik ideologiyasına düşür, hər şey mükəmməl olmalıdır, mən səhv edə bilmərəm. Səhvlərə böyük bir ruh düşkünlüyü kimi baxır. Əslində səhvlərə necə baxmalıyıq? Səhvlərə öyrənmə yolunda bir vasitə kimi baxmalıyıq. Şagirdlərdə belə bir fikir formalaşdırmalıyıq ki, biz müəllim olaraq bu bizim vəzifəmizdir. Səhvlər əslində nədir? Öyrənmə yolunda bir vasitədir. Hər kəs səhv edə öyrənir. Səhv etməkdə problemli heç bir şey yoxdur. Səhv etdin, bir daha edirsən, məşq edirsən, fikirlərimizi bir-birimizdən bölüşürük, yenidən bir də edirik, səhv edirik, yenidən bir də məşq edirik. Yəni, belə deyək də, onlara yıxıla dura öyrənməyi öyrətmək lazımdır ki, heç kəs həyatda nailiyyəti səhvsiz əldə etmir. Səhv etmək, ruhdan düşmək, mən bacarmaram, məndən alınmır kimi fikirlərə qapılmaq demək deyil. Səhv etmək əslində öyrənmə yolunda bir vasitədir. Bu oldu rəy məsələsi. Rəyimiz necə olmalıdır? Emosiyalara yönəlik olmaz, idraki fəaliyyətə yönəlik olmalıdır. Mümkün qədər xüsusi, yəni spesifik verilməlidir. Şagird bilməlidir ki, müəllim rəyi nəyə verdi? Vaxtında verilməlidir. Təlim məqsədləri baxımından verilməlidir. Bizim bütün işimiz nəyə yönəlib? Təlim məqsədini reallaşdırmağa. Bütün işimiz ona yönəlibdir. Ona görə də təlim məqsədlərinə yönəlməlidir rəyimiz. Eyni zamanda da həssaslıqla çatdırılmalıdır. Sonra keçdik əsas məsələlərdən birinə, müşahidə məsələsinə. Müəllimlərdə ən çox müşahidə nədir? Ay müəllim, bu müşahidəni niyə keçirik? Müşahidə də formativ qiymətləndirmənin tərkib hissələrindən biridir. Müşahidənin iki yolu var. İki üsulu var, iki yolu deyirəm. Formal müşahidə, qeyri-formal müşahidə. Formal müşahidə budur ki, müəllim əvvəlcədən gündəlik planlaşmasına qeyd edir ki, mən bugün qiymətləndirməliyəm Əlini, Vəlini, Əhmədi, Güləri və onları müşahidə etməliyəm. Bu formal qiymətləndirmədir. Yəni, müəllim nəzərində tutub ki, çünki biz əvvəlcədən bilirik ki, bu uşaqlarda, məsələn, inkişafda hansısa, belə deyək də, problemlər var. Axsaqlıqları görürük axı, biz uşaqlarımızı tanıyırıq. Ona görə də nə etməliyik? Müşahidəmizi əvvəlcədən qeyd edirik. Amma dərsdir bu. Hər şey bizim yazdığımız kimi gedəcək deyə bir şey yoxdur, sabit heç nə yoxdur. Bəzən olur ki, dərs zamanı qeyri-formal müşahidədə aparırıq. Görürük ki, amma müşahidəmiz məqsədlidir. Məqsədimiz var. Şagirdlərə sonda rəy verəcəyik, qiymətləndirmə meyarla qiymətləndirəcəyik, şagirdlərimizi istiqamətləndirəcəyik, formativ qiymətləndirmə aparırıq. Yəni, məqsədli şəkildə müşahidə edirik. Dərsimizdə məqsədə çatmaq üçün şagirdləri nə edirik? Müşahidə edirik. Sonra, rəylərimiz müxtəlif cür ola bilər. Konstruktiv rəy deyəndə ancaq, belə deyək də, nə deyirik? Ancaq nə deyirik? Şagirdin fəaliyyəti, müsbət, mənfi, onları düzəltməyin yolları. Amma motivə edici rəyimiz də var. Yəni, şagird ruhdan düşübsə onu motivasiya eləyirik. Sonra, təsvir edici rəyimiz də var. Təsvir edici rəyimiz nədir? Yəni, şagirdin fəaliyyətini təsvir eləyirik ki, bu günləri bunu elədin. Təsvir eləyirik sadəcə. Nə keçmişə yönəlik vermirik, nə də gələcəyə bir istiqamət vermirik. Fəaliyyətini təsvir edirik. Belə rəy də verə bilərik. Sonra, korrekt edici rəy də var. Şagirdin hansısa səhvini düzəldərək, anında düzəldərək, korrekt edərək rəy verə bilərik. Amma ən yaxşısı konstruktiv rəydir. Yəni, emosional, belə deyək, effektiv rəy budur, konstruktiv rəydir. Şagirdin müsbəti, mənfisi, plus da mənfini aradan qaldırmağın yolları.
Ən əsas bunu götürürük nəzərimizdə. Rəydə bir dənə çatışmamazlıq varsa, orada müsbət axtarmayın. Fərqləndirmək gördünüzsə, ancaq mənfilər axtaracağıq. Ancaq mənfi axtarırıq. Bu yaxınlarda müəllimlər sual göndərmişdi. Rəyin yuxarısına deyir ki, səni fərqləndirir. Və aşağıda cədvəl veribdi. Yanlışda yanlış, doğruda doğru. Müəllimlər o rəydə düzgün nəsə axtarırlar. Heç nə axtarmayın. Rəy yanlış rəydir, destruktiv rəydir. Ancaq mənfilərə baxacağıq. Bax, belə şeylərdə diqqətli olmaq lazımdır. Rəy formativ qiymətləndirmənin tərkib hissəsidir. Formativ qiymətləndirməni aparmaq üçün etdiyimiz bir fəaliyyətdir. Şagirdlərlə qurduğumuz əks əlaqədir. Bir də formativ qiymətləndirmədə var rubriklər. Rubriklərə bugün toxunmayacağım, rubrikləri buraxıram. Rubriklər haqqında əlavə deyəcəyik. Çünki rubriklər biraz qəliz və geniş mövzudur. Sadəcə onu bilin ki, rubrik qiymətləndirmə cədvəlidir. Vəssalam. İçinə meyarlar yazılır, cədvəl. Bu rubrikdir, rubrik cədvəldir. Sadəcə onun müxtəlif formaları var, o haqda deyəcəm. O haqda danışmaq istəmirəm, çünki danışmağım çox uzun-uzadı çəkəcək. Həm də ki, belə yadınızda qalmayacaq. Rubriklərlə bağlı bir dənə video, slayd kimi çəkib göndərərəm. Belə rubriklər sizin şifahi yadınızda qalmayacaq. Formativ qiymətləndirmənin üsulları. Formativ qiymətləndirmənin daha doğrusu vasitələri. Hansı vasitələrlə formativ qiymətləndirmə apara bilərik? Sual-cavabla, müzakirələrlə, yoldaş qiymətləndirməsi eləyə bilərik, özünü qiymətləndirmə eləyə bilərik. Şagirdlərin sual verməsi ola bilər və yaxud da ki, suallara cavab verməsi, Sokrat dialoqundan istifadə eləyə bilərik, yəni iş üsullarından istifadə eləyə bilərik. Doğru-yanlış fikirlərdən, bübödən, qrafiklərdən istifadə eləyə bilərik. Düşün, paylaş, bölüş, bu da iş üsuludur. Şagird jurnalından istifadə eləyə bilərik. Yəni, formativ qiymətləndirmə zamanı istənilən iş üsulundan istifadə eləyə bilərik. İstənilən iş üsulundan fərqi yoxdur. 3-2-1-dən də istifadə eləmək olar, hətta çıxış biletlərindən də istifadə eləmək olar. Rubriklər də lazımdır formativ qiymətləndirmədə, vacib deyil, amma istifadə eləmək olar. Sonra, formativ qiymətləndirmənin əsas obyektlərindən nə dedik? Yoldaş qiymətləndirməsi, özünü qiymətləndirməyə toxunaq. Nədir yoldaş qiymətləndirməsi və özünü qiymətləndirmə? Yoldaş qiymətləndirməsi şagirdlərin bir-birini qiymətləndirməsidir. Niyə eləyirik? Bir-birindən öyrənsinlər, əməkdaşlıq olsun, sosiallaşsınlar, bir-birinə rəy vermə bacarığı formalaşsın. Əməkdaşlıq əsas məsələdir. Yəni, sosiallaşsınlar, əməkdaşlıq yaransın, onlar arasında belə deyək də, rəy vermə mədəniyyəti formalaşsın, meyarlarla qiymətləndirmə mədəniyyəti formalaşsın. Meyarları kim hazırlayır? Müəllim. Hər birində müəllim hazırlayır. Misal üçün, tutaq ki, yoldaş qiymətləndirməsi aparırıq, qrup işidir, yoldaş qiymətləndirməsi aparırıq. Belə meyarlar verə bilərik. Qrup müzakirələrində aktiv çıxış etdi, qrup iştirakçılarla yaxşı yola getdi, ümumilikdə qrup üçün faydalı oldu, qrup yığıncaqlarında vaxtı-vaxtında iştirak etdi. Razıyam, razı deyiləm qoyuruq. Şagirdlər öz yanında oturan sinif yoldaşını, yəni bir qrupun daxilində olan sinif yoldaşını, bunu müxtəlif cür eləmək olar. Üz-üzə oturan uşaqlar, yan-yana oturan uşaqlar. Razıyam, razı deyiləm. Yəni, bütün meyarlara quş qoyurlar. Ya razıyama, ya da razı deyiləmə quş qoyurlar. Bu da şagirdlərdə, belə deyək də, sosial bacarıqlar, bir-birlərindən ümumi münasibətlər, yəni, söhbət sağlam psixoloji sinifdən gedir. Burada, yəni, ay müəllim, axı belə olur, elə olur. Bunu biz də bilirik ki, bu biraz çətindir bunu formalaşdırmaq. Amma formalaşdırmalıyıq ki, şəffaflıq olsun, şagirdlər bir-birlərinə qərəzli rəy verməsin. Bunu əvvəlcədən şagirdlərdə formalaşdırmaq lazımdır. Özünü qiymətləndirmə nə üçündür bəs? Özünü qiymətləndirmə refleksiya aparmaq üçün də ola bilər. Şagird metakognitiv bacarıqları formalaşsın da deyə apara bilərik. Məsəl üçün, indi metakognitiv bacarıq bilirsiniz də nədir? Yəni, şagird özünün zəif və güclü tərəflərini bilir və bunu gücləndirmək üçün özünü qiymətləndirmədən istifadə edə bilərik. Kim meyarı hazırlayır? Müəllim. Və bu məsələlərdə diqqətli olaq. Məsəl üçün, bir dənə formativ özünü qiymətləndirmə ilə bağlı sizə meyarlar deyirəm. Tutaq ki, Azərbaycan 9-11-ci əsrlərdə belə bir mövzudur. Ümumi siyasi vəziyyəti şərh edə bilirəm. O dövrün mühüm şəxsiyyətlərinin, fəaliyyətlərinin oxşar və fərqli xüsusiyyətlərinə görə müqayisə edə bilirəm. O dövrdə yaranan dövlətlərin xəritədə yerini müəyyənləşdirə bilirəm. Yaxşı, orta, kafi. Bu cürdə səviyyələr qoyuruq. Burada 4 səviyyə vacib deyil. Müəllim 2 səviyyədə qoya bilər, 4 də qoya bilər, razıyam, razı deyiləm də qoya bilər. Burada məqsəd şagirdin özünü refleks etməsidir və şagird onun hər bir meyara ya yaxşıya quş qoyur, ya ortaya,
ya da kafiyə. Quş da qoya bilər, plus da qoya bilər, fərqi yoxdur. Bu da olur özünü qiymətləndirmə. Məqsəd də nədir? Şagird mövzunun anlayıb anlamadığını bilsin, özünü refleksiya etsin, özünə tənqidi yanaşa bilsin, metakognitiv bacarıqları, metakognitiv biliyi formalaşsın və s. Formativ qiymətləndirməni yekunlaşdırdım. Keçirəm summativ qiymətləndirməyə. Summativ qiymətləndirmədə bir dənə bura toxunum, ondan sonra keçirəm. Rəy ola bilərmi? Bəli. Summativ qiymətləndirməni keçirtmişəm. Əlbəttə ki, mən özümə düşəndən danışıram. Kiçik summativ qiymətləndirmədən danışıram. Keçirtmişəm. Şagirdlərə qiymətlərini yoxlayıram və görürəm ki, şagirdlərdə məsələn davamlı olaraq summativ qiymətləndirmədə hansısa məqamlarda diqqətsizlik var. Rəy verə bilərəm. Yekunlaşdırıcı rəy verə bilərəm ki, məsəl üçün, uşağın adı ilə ki, sən summativ qiymətləndirmədə adətən xronologiyada səhvlik eləyirsən. Bu da sənin illəri orada yazmamağına əlaqədar ola bilər. İlləri ya sonra düz, illəri görürəm ki, düz yazmısan, amma variantı səhv götürmüsən. Bu bir neçə dəfə təkrarlanır. Buna da diqqətli olsan, gələcək summativ qiymətləndirmədə bunu aradan qaldırarsan. Yəni, qiymətə təsir göstərmədən, sadəcə şagirdin o birisi summativlərdə nəticəsini yaxşılaşdırmaq üçün yekun rəy verə bilərik. Summativdə rəy verə bilərik, amma formativ qiymətləndirmənin tərkib hissəsidir rəy. Summativ qiymətləndirmənin tərkib hissəsi deyil. Keçir summativ qiymətləndirməyə. Rubriklər haqqında video çəkib göndərəcəm. Amma söz vermirəm. Sabah üçünmü göndərəcəm, birisi gün üçünmü göndərəcəm, amma çalışacağım yaxın günlərdə göndərim. Summativ qiymətləndirmə. Adından bəllidir. Summa. Yəni, şagirdlərin bölmənin sonunda bizim bu reallaşdırdığımız gündəlik formativ qiymətləndirmənin nəticəsi olaraq yekun summativ qiymətləndirmə aparırıq. Summativ qiymətləndirmə nədir? Summativ qiymətləndirmə rəsmi qiymətləndirmədir. Rəsmi dövlət sənədində, yəni dövlət jurnalında qiymətləndirmə aparılır. 3 həftədən tez, 4 həftədən tez aparılması düzgün deyil, 6 həftədən gec aparılması düzgün deyil. Bir yarım ildə 3 dənədən az, 6 dənədən çox aparılmamalıdır. Bunları yadımızda saxlayaq. Qiymətləndirilməsi necə olur? Valideynlərlə belə deyək, problem yaşamayaq deyə summativ qiymətləndirmədə biz baldan və qiymətdən istifadə edirik. 0-30 arası qeyri-kafi, yəni 2 qiyməti ilə qiymətləndirilir. 30 tam %3 belə varsa artıq bu kafi deməkdir. Qiymətləndirmədə yuvarlaqlaşdırma olmur. Qiymətləndirmədə yuvarlaqlaşdırma olmur. 30 ilə 60 arası 3 qiymətləndirilir, yəni kafi. 60 ilə 80 arası 4 qiymətləndirilir, yəni yaxşı. 80 ilə 100 arası 5 qiymətləndirilir, yəni əla. Bu oldu nə? Bu oldu summativ qiymətləndirmədə bal məsələsi. Bəs yaxşı, summativ qiymətləndirmənin çətinlik, sualların çətinlik səviyyəsi necə olur? Sualların çətini hər təfəkkürün bütün səviyyələrindən istifadə etməliyik. Həm aşağı təfəkkür səviyyəsindən, həm yuxarı təfəkkür səviyyəsindən. Aşağı təfəkkür səviyyələri hansıları idi? Xatırlamaq, anlamaq, bir də tətbiq etmək. Yuxarı təfəkkür səviyyəsi hansıları idi? Təhlil etmək, dəyərləndirmək, yaratmaq. Hər birindən istifadə etmək lazımdır. 4 çətinlik səviyyəsində hazırlayırıq. Yəni 30%, daha doğrusu gəlin 20-dən başlayaq. 20% daha çətin, 20% daha asan, 30% daha yüngül, belə deyək də, orta asan, nə çox çətin, nə çox asan, 30% isə orta çətin. Yəni, bu cür nə etməliyik? Summativ qiymətləndirmə hazırlamalıyıq. Kiçik summativ qiymətləndirməni fənn müəllimi keçirir. Əvvəlcədən dərsinin birinci həftəsində, birinci yarımilin summativ qiymətləndirmə vaxtı şagirdlərə elan olunmalıdır. Şagirdlər bilməlidir ki, bu yarım ildə hansı günlərdə summativ qiymətləndirmə keçiriləcək, şifahi şəkildə elan olunmalıdır. Qiymətləndirməyə də bir həftə qalmış, əlbəttə ki, bir həftə, 2 həftə qalmış. Deyirik ki, summativ qiymətləndirmə keçirəcəyik, bu bölmələri təkrarlayın. Yəni, tarixini də şagirdlərə xatırladırıq. İndi burada ən önəmli məqamlardan biri. Kiçik summativ qiymətləndirmədə üzürsüz səbəbdən iştirak etməyən şagirdin nəticəsi nə olur? Üzürsüz səbəbdən iştirak etməyən şagirdin deməli, qiymətləndirmə arxada jurnalın arxasında qiymətləndirmə xanası olur. Orada bal üçün ayrılan xanaya 0, qiymət yazılan xanaya isə qayıb işarəsi yazılır. Üzürsüz olduğuna görə
yarımillik balların hesablanmasında nəzərə alınır. Bu nə deməkdir? 3 dənə kiçik summativ qiymətləndirmə keçirtmişəm, düzdür? Uşaq birindən 60 alıb, yazıram 60, üstünə gələk. Birindən 70 alıb, 70, üstə gələk 0. 3 dənədir. 3 dənə elədi 130. 130-u 3-ə bölürəm. Çünki nəzərə alıram, şagird üzürsüz iştirak eləməyib kiçik summativ qiymətləndirmədə. Mən elə gəlir, burada qaranlıq bir şey yoxdur. Bu videonu qayda eləyib təzədən paylaşıb göndərəcəm ki, hamınız üçün ona görə canlaşdım ki, ən çox. Hər dəfə təkrar danışa bilmirəm, yoruluram. Deməli, neynədik? Qiymətin 3-ünü də topladıq, sayına böldük və şagirdə yarımillik qiymətləndirmə keçirtdik. Yəni, nəzərə alındı. Üzürlü səbəbdəndirsə, artıq burada məsələ bir qədər dəyişir. Növbəti kiçik summativ qiymətləndirməyə qədər şagirdin qiymətləndirilməsi keçirilməlidir. Üzürlü səbəbdən iştirak eləməyən şagirdin sinif jurnalında adının qarşısında nəticələr yazılan yerdə xanalar diaqonalla 2 yerə bölünür. Hər ikisinin surətində qayıb yazılır. Çünki uşaq hal-hazırda dərsdə yoxdur. Məxrəcləri isə boş saxlayırıq. Növbəti kiçik summativ qiymətləndirmənin keçiriləcəyi tarixə qədər həmin şagirdlə kiçik summativ qiymətləndirilmə aparılır. Ola bilər ki, hansısa səbəbdən şagird təkrar kiçik summativ qiymətləndirmədə iştirak edə bilməsin. Bu zaman biz xananın aşağısına da qayıb yazırıq hər ikisinə və nəzərə almırıq. Niyə? Çünki şagird üzürlüdür. Arayışı var, yəni üzürlüdür. Şagird arayışı olduğuna görə üzürlüdür. Bu zaman 2 dənəsindən qiymətləndirmə çıxardırıq. 60 üstə gələk 70 bölək 2-yə. İcazə yox idi axı 2 dənə summativ keçirməyə. 3-cü necə oldu? 3-cünü də keçirtmişəm. Şagirdin arayışı var. Üzürlü səbəbdən iştirak etməyib. Təkrar keçirilməsi də mümkün olmayıbdır. Yəni, mənim dərslərimdə ya şagird olmayıb. Hansısa məqamlar yenə də arayışı olub. Nəsə ki, axır ki, mümkün o birisi summativ qiymətləndirməyə qədər keçidə bilməmişəmsə, ora yenə də qayıb yazıram, nəzərə almıram. Böyük summativ qiymətləndirməyə bilmirəm, bugün girim yoxsa yox. Vaxtımız artıq 1 saatımız keçibdir. Nə məsləhət görürsünüz? Böyük summativ qiymətləndirməyə girəkmi bugün? Müəllimə, müəllimlər də məsləhət görərsə gedərdi. Çünki siz demiş, vaxtımız az qaldı. Bəli. Onsuz əksəriyyətlə bilirik təxmini böyük məşğul nədir, necə keçirilir, amma bilmirəm, yenə müəllimlər birdən razı olmazlar. Məncə qiymətləndirməni yekunlaşdırsaq yaxşı olar. Çünki biz artıq nəzəriyyələrə keçməliyik. Vaxtımız azdır. Bəli, mən də belə məsləhət görürəm. Mən də belə məsləhət görürəm. Kiçiyi gəlin tam yekunlaşdırım sonra. Kiçik summativ qiymətləndirmə fən müəllimi tərəfindən keçirilir. Kiçik summativ qiymətləndirmə 1-ci siniflərdə keçirilmir. Bütün yerdə qalan siniflərdə neynir? Bütün fənlər üzrə keçirilir. Fən müəllimi tərəfindən keçirilir. Vəssalam. Bir dənə 1-ci sinifdə kiçik summativ qiymətləndirmə keçirilmir. Digər siniflərdə fən müəllimi tərəfindən bütün siniflərdə keçirilir. Kiçik summativ qiymətləndirmədən məncə qaranlıq bir şey qalmadı. Yenə də sizə yönəlirəm. Qaranlıq nəsə qalıbsa kiməsə, bir dənə dəqiqləşdirək, keçək böyüyə. Kimə qaranlıq nəsə qaldı? Mən düşünürəm qaranlıq bir şey qalmamalıdır. Amma biz iş üsullarını keçmişik. Biz iş üsullarını ötürmüşük. İş formalarını keçmişik. İş üsullarını keçməyəcəyik. İş üsulları keçəcəyik. Darıxmayın. İş üsullarını ötürmüşük, iş formalarını keçmişik. Mən ötürmüşəm o dərsi, ona görə. Xeyr, siz ötürməmisiniz. İş üsulları 33 dənədir. Siz o dərsə qulaq assaz da belə, onun 33-ü də sizin yadınızda qalan deyil. Ona görə də iş üsullarını seçici olaraq, lazım olanlarını seçici olaraq keçəcəm. Narahat olmayın. İş formalarını keçmişik sizlə. İş üsullarını yox. Deməli, keçdik summativ qiymətləndirməyə. Əstağfurullah, böyük summativə. Böyük summativi rəhbərlik tərəfindən aparılır, bunu bilirik. Şagirdlərinin yaş xüsusiyyətinə uyğun olaraq hər bir fənn üzrə ibtidai təhsil səviyyəsində bir fənnə 45 dəqiqə ayrılmalıdır. Digər təhsil səviyyəsində isə 45-90 dəqiqə olmaqla keçirilməsi nəzərdə tutulur. Dərsdən kənar vaxtlarda təşkil olunmalıdır. Yəni, bu belədir. Hansı formada aparılır? Yəni, rəhbərlik tərəfindən xüsusi komissiya təşkil olunur. O, hər bir fəndən müəllimlər ora cəlb olunur. Müəllimlər ora testlər verməlidir. Orada bir xüsusi test bankı yaradılmalıdır. Sonradan seçici olaraq o test bankından suallar seçilir. O suallar siniflərdə keçirilir. Yəni, uşaqların, belə deyək də, sinifinə uyğun olaraq keçirilir.
yaşına, sinifine uyğun olaraq müəllimlər analiz eləyir, hərəsi bir test verir, keçirilir. Məsələn, mənim keçdiyim sinifdə mən komissiya üzvü olmuram. Başqa müəllim keçdiyi sinifdə mən komissiya üzvü ola bilərəm. Harda olmuram? Sual verəndə yox, yoxlayanda. Sual verəndə hamı sual verir. Oradan suallar seçilir. O suallar salınır böyük summativ qiymətləndirməyə. Yoxlayan zamanı isə mən dəst etdiyim sinifi mən yoxlaya bilmirəm, digər müəllim yoxlayır. O digər müəllimin dəst etdiyi sinifi isə mən yoxlayıram. Bizim orada görəcəyimiz iş nədən ibarət? Əgər komissiyanın üzvüyüksə, üzvü deyiliksə biz heç qarışmırıq, durmuşuq kənarda. Yəni bizi rəhbərlik üzvü olaraq seçibsə mən bu məsələyə toxundum. Dururuq kənarda. Bizə sonda böyük summativ qiymətləndirmənin möhürlü şəkildə nəticələri verilir rəhbərlik tərəfindən. Biz də onu nə edirik? Köçürdürük jurnalımıza. Böyük summativ qiymətləndirmədə fən müəllimin elə bir böyük rolu yoxdur. Sadəcə deyə bilərik ki, böyük summativ qiymətləndirmədə şagird iştirak etməzsə, ora toxunacam. Böyük summativ qiymətləndirmədə şagird iştirak etməzsə, fərqi yoxdur, üzürlüdür, üzürsüzdür. 2 həftə ərzində şagirdin iştirakı təmin olunmalıdır. Əgər 2 həftə ərzində şagirdin iştirakı təmin olunmursa, böyük summativ qiymətləndirmədə şagirdə hər iki xanada 0 yazılır və şagirdin qiymətləndirilməsində mütləq nəzərə alınır. Yəni, burada üzürlü, üzürsüz söhbəti artıq keçərli deyil. Böyük summativ qiymətləndirmədə şagird iştirak eləmirsə, 2 həftə ərzində təşkil olunmalıdır. 2 həftədən sonra təşkil olunmayıbsa, şagirdə bugün yoxdursa, birinci xanaya qayıb yazdıq, altdakı xananı boş saxladıq. 2 həftə ərzində keçirilir və altdakı xana qiymətləndirilir. Yox, 2 həftə ərzində qiymətləndirilmədisə, ora nə edirik? 0 yazırıq və yarımillik çıxardanda nəzərə alırıq. Yenə deyirəm, biz yazmırıq, böyük summativ qiymətləndirmə bizə hazır şəkildə verilir. Biz onu jurnala köçürdürük. Beynəlxalq qiymətləndirməyə də toxunacam burada. Beynəlxalq qiymətləndirmədə 3 beynəlxalq qiymətləndirmədə biz respublika olaraq iştirak edirik. Birincisi TIMS'dir, böyük hərflərlə yazılır. Trend in International Mathematics and Science Study deməkdir. Yəni, böyük hərflərlə TIMS yazılır. Burada şagirdlərin ən çox deməli, belə deyək də, riyaziyyat və təbiət elmləri üzrə nailiyyətləri ölçülür. Sonra gəlir PIRIS gedir, yəni Progress in International Reading and Literacy Study. Görürsünüz, adından da bəllidir ki, burada literacy varsa, burada oxu bacarıqları üzrə keçirilir. Bir də var PISA. PISA isə 3 istiqamətdə keçirilir. Həm riyazi bacarıqlar, həm təbiət elmləri, həm də əstağfurullah, birincidə yanlış dedim. Birincidə riyaziyyat da var. Belə deyək də, təzədən bir də qayıdım. Birinci deməli TIMS'dir. TIMS'də mənə elə gəlir, mən burada artıq videonu bağlasam yaxşı olur.